Salam dəyərli dostlar, dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Sizlərə bu günləri Xırdalan şəhərində, mərkəzi prospektdə, icra hakimiyyətinin tam yaxınlığında, 11 nömrəli məktəbin tam qarşısında 6 mərtəbəli binanın 2-ci mərtəbəsindən sizlərə kupçalı, dəyərli dostlarımız, kupçalı 75 kvadratlıq tam yaşayışlı bir mənzil təqdim edəcəm. Dəyərli dostlarımız, mənzilimiz 3 otaqdan ibarətdir. Studiya mətbəx sahəsidir. Bar tipli studiya mətbəx sahəsi yığılıb. Çox gözəl bir dizayn edilmiş mətbəx sahəsidir. Ümumilikdə evimiz 3 otaqdan ibarətdir. Tam yaşayışlı bir evdir. Əşyalı olaraq istəyən olsa 120 min manata satışa çıxarılıb, dəyərli dostlarımız. Əşyasız 110 min manat təşkil edir. Evin içərisində qalır stili sistemi kombidir, kombi aparatı, mətbəx sahəsi, dəyərli dostlarımız, əlbəttə ki, mənzilin içərisində qalır. Ümumilikdə 75 kvadratdan ibarətdir. 11 nömrəli məktəbin tam yaxınlığında, Bakı-Sumqayıt yoluna da çox yaxın bir ərazidə yerləşir. 3 otaq, 75 kvadratdan ibarətdir. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Studiya mətbəx sahəsi ilə sizləri tanış etdim. Yəni bura hal-hazırda həm mətbəxdir, həm qonaq otağıdır. Dəyərli dostlarımız, keçək dəhliz vasitəsilə otaqlara bölgülərdir. Dəhlizdən sağda yerləşir uşaq yataq otağı. Pəncərələrin qarşısı müstəqil şəkildə açıq bir vəziyyətdədir, dəyərli izləyicilərimiz. Çox geniş bir şəkildə sizlərə videonu təqdimat edəcəm. Ümumi olaraq 3 otaqdan ibarətdir. Keçək belə deyim. Dəhliz vasitəsilə də tanış olaq. Mərkəzi giriş qapısıdır. Dəyərli dostlarımız, çox bahalı bir mərkəzi giriş qapısı qoyulub. Girişdən üzbəyüzdə belə bir şkaf sahəsi var. Ev sahibinin artıq əşyalarıdır. Yəni elektronika, bunlar evin içərisindən çıxarılacaq. Əşyalı olaraq 120 min manat təşkil edir. Əşyasız 110 min manatdır. Sanitar qovşaqla da sizləri tanış eləyim, dəyərli dostlarımız. Tam təchizat, bütün aksesuarlarına kimi yığılıb, duş kabin, moydadır, asma tavanla işlənmiş sizlərə sanitar qovşaq təqdim eləyirəm. Keçək digər yataq otağı ilə də sizləri tanış edim. Dəyərli dostlarımız, bu yataq otağının da müstəqil pəncərəsi var, qarşısını heç bir maneə tutmur. Bütün iaşə obyektlərinə 11 nömrəli məktəb, 3 nömrəli məktəb, bağçalar, marketlər, icra hakimiyyəti yaxınlıqda, bütün iaşə obyektlərinə çox yaxın bir ərazidən sizlərə 3 otaqlı mənzil təqdim etdim, dəyərli dostlarımız. Əşyasız 110 min manatdır. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. Gələn videolarda sağ olun, sağlıqla qalın.